Sinihat'tan herkese salamlar. Bugün sizinle bir yerde Barcelona ve dostlar Real Madrid futbol kartlarını gösteren dostlar. Bu videoyu benden çok istediniz dostlar. Yani dediniz ki dostlar ne olur bu videoyu çekilir. Ben de size göre bu videonu çekeceğim. Düz bir hafta, bir iki hafta olar ki bu videoyu benden gördüyorsunuz. Bu videonu bugün çekeceğim. Ayın 6'sında atacağım. Çünkü niye 6'sında atacağım dostlar? Bunu bəzi yerində mən eləm ki, montaj zədd edəm ki, yəni siz baxasını rəqamcalar əməl edəm. Nəsə keçsən, sözü uzatmadan keçə videomuza və sözü videoya keçmədən öncə dostlar, xarş edirəm kanalıma abunə olub və videoma like etməyi unutmayın dostlar. Yəni sizin like'ınız çox önəmlidir. Like olun ki, 50 olaq da, yəni 40 abunə, yəni 50 olaq da yəni. Nəsə dostlar, keçə videomuza, öncə videoya keçmədən öncə like atın dostlar. O birisi kanala artık bu videonu atmayacağım. O kanala artık video atacağım yani. Neyse. Önce dostlar biz Barcelona kartlarımızı göstereyim. Dostlar. Götürebilir kartlarımı. Devam dostlar götürdü. dostlar biraz ısırıyorum dostlar. Bunların bəziləri indi deyə, mən bunları tez-tez göstərəcəm. Görürsünüz dostlar, bunlar Barcelona bütün futbol kartlarım dostlar. Çox xahiş edər bu videonu olar dostlar. 12 like atır, 12 like atsa çox gözü olar. İnanırsınız dostlar, mən hələ də şokdayam ki, keçən atdığım videoya dostlar, 40 neçə nəfər baxıb, 11 nəfər like atmışdı. 10 deyirəm demişdim dostlar, 11 like eləmişdir. İndi ola bilər 12 13 olsun yəni. Yəni bir həftə bundan qabaq atmışdım yəni o videonu. Yəni məndən bu videonu çox istəyirsiniz. Olar bu çəkdən. Nə olar? Ona görə də mən də sizə görə bu videonu çəkirəm dostlar. Belə eləyə. Bu video 15-20 dəqiqə olacaq. Çox da uzatmayacağam videonu. Yəni baxmaq istəmirsiniz yəni belə. Görsün Messi kartları nə qədər dostlar. Və dostlar kanalıma abunə olmağı unutmayın dostlar. Yəni belə videoların çox gəlməsi üçün. Yəni mən artıq bu kart videosunu artıq final eləmək istəyirəm. Yəni siz like-ları yapışdırırsınız ya dostlar. Bir dəfə 12 like atın. Xahiş edirəm. Ya 15 like atın onlar. Və dostlar neçə abunə istəyirəm dostlar? 10 abunə istəyirəm yəni. 40 abunə dəyək elə yəni, yaxşıdır yəni. 1-2 ayda yəni 40 olmuşam, çox gözəldir yəni. Baxışımda artıq 2000 olub, 1994 idi mən baxanda. İndi siz baxanda indi hələ sizə təzə görsələdər, çünki hələ güncələməmişəm yəni. Dostlar, mən bu videoda Barcelona kartlarımı elə dostlar, bir də Real Madrid kartlarımı göstərəcəm dostlar. Yəni sonra deyim ki, nə kartları göstərəcəm. Baxın dostlar, Messi-nin aşağı qutluq deyil. Messi kim çox sevirsə dostlar, bu videoyu beğensin, like atsın, nə olar. Deyəsən bu kartları göstərmişdim. Deyilə göstərək. Bəzən göstərmədim. Yaddan çıxdı dostlar. Belə-belə eləyəm dostlarım. Göstəreyim. Bu video dostlar. İzləyin yəni. Sona qədər izləyin yəni. Mən sizə görə əziyyət çəkirəm dostlar. Belə eləyəm dostlar. dostlar. Bayramınızı təbrik edirəm dostlar. Ramazan bayramınız mübarək olsun dostlar. Tutduğunuz bütün oruclar, dualar qəbul olsun hamısı dostlar. Yəni bu qədər. Və dostlar, mənim linkdə dostumun kanalı var, Ceyhun Mahmudov, ona da abunə olun dostlar. Yəni, 140 olsun, 138 abunə deyəsən, belə mən baxanda. Yəni, abunə olun ki, yəni, onun da kanal papiyalı olsun da. Orada bölmə, orada kanalıma, orada kanallar elə bir ki, dostlar, papiyal kanal qoymuşam. Var, yeni kartlardır, baxın. Hələ burada mənim bir dənə kart var dostlar, Messi ilə Ronaldo'nun birlikdə kartı. Yəni, bu heç kimdə yoxdur yəni, beləcə kart. Messi'nin hakemliyi, Neymar, dostlar, səbdəsə, Neymar Barcelona-ya keçsə, dostlar, necə olar?
Pis olar yoksa yaxşı olar. Mən də yaxşı olarım. Əvvəl Ronaldo dostlar Real Madrid'de oynuyor. Daha indi mən dostlar Real Madrid'i de hoşum gelmiyor dostlar. Zeyfi de. Ama evvel dostlar Ronaldo var idi. Ronaldo yani ciddiydi. Evet, devam ediyoruz dostlar videomuza. Ve dostlar ikinci kanalıma da abone olmayı unutmayın dostlar. Orada artık video gelir artık. Ama orada ben haftada düz açacağım. Bir video paylaşacağım. Yani belki bu videonu oraya attım. Yani atmayacağım. Oraya yani dostlar böyle bayram videoları, böyle gülmeli zat videoları atacağım. Yani böyle oyun videoları, eğlence videoları vesaire yani video atacağım da. Ay, katılmadan ne bileyim. A değil mi Messi Ronaldo'nun bir tek kartı? Ne güzel kartı, kızıl kartı. Hoşum geldi o sarı. Messi. Ne kadar kart. Ne kadar Messi var dostlar. Görürsünüz dostlar. Yüzde 200'e kadar Messi var. İnanırsınız mı? Barcelona kartlarını yani göstereyim. Yani size bakın yani var mı Barcelona kartları? Mesela bunu koyaq bura. Neyse, devam eləyək dostlar. Digər futbol kartlarımıza dostlar. Belə eləyim. Test göstereyim. Çünkü ben bu testi göstereceğim. Video uzanmasın dostlar. Uzun olan dostlar. Ötürü izleyin. Mesela 5-10 dakika ötürü yani. Çünkü maraqsız olur dostlar. Yani. En yaxşı belə alttan eləyim. Siz de yaxşı görün yani. Video 5-6-7 dakika oldu dostlar. Ve dostlar son ekranda 3 tane video koyacağım. Dostlar bir tane kanal koyacağım. Kanalıma abone olun dostlar. Linki de koyacağım size. Yani abone olun da yani. Size göre koyacağım. Siz de çok xahiş edirəm. Kanala abone olun da ne olur dostlar. Size göre əziyyət çəkən video atıram dostlar. Sizin abone olmanız ne dostlar. Bir daha basırsınız abone olsa. Ve dostlar çok adamlar tam abone olmuyor. Yani yani gelirsiniz ne de abone olmuyor dostlar. Abone olan da bildirimleri tam atmır. Mesela hamısına vurmur da heç vurur. Onun için hamısına vurursa sen bildiriş elə ki anında gələdi. Əgər abone olmuşsan bildirimi atmışsan. Çünkü abone olsan sen artık videosu gələdi. Ama bildiriş gelmeyecek. Yani size 40 abone göre tereşimi bildirim. Yani sizin çok balaca hedef olabilir. Yani benim için büyük hedefdir dostlar. Yani baxışında dostlar 2000 olub, 2000, tam 2000 olmayayım. 1900 neçədir? Bir 2000 yani 2000 sayaq da yani. Deyək dostlar, bunu belə gəldi. Belə qoyaq, bunları göstərmişim də. Yani belə qoyaq. Ben bir daha kamera düzəldeyim dostlar. Kamera düzelttim. Biraz kameramda problem var. Dostlar, əziz tamaşaçılar. Deyin dostlar. Video kaldırıp atacağım. Hə dostlar, devam ediyoruz. dostlar, bu videonu mən çekeceğim. Saat, şey, sabah atacağım. Bu videoyu da salinde atsam çünkü izlemeyeceksiniz. Ona göre de bir bundan sonra dostlar haftada 2 tane video gelicek. Üzürü de hesab edin. Ve video atana bazen like atmışsınız. Yani böyle maraqlı uzun olanları böyle like atmışsınız. Barcelona kartları mutarmağıma hala var. Yani biz test test göstereyim. Az kalmayayım aslında ama. Bu Real Madrid kartları da bakalım. Neyse. Bunları böyle koyup onları da göstereceğim. Onlar akırda da indi. Hamısı bir eləmişə sırası var. Sıraları qarışdırmayaq. Necə görür dostlar kameram belə eləyim. Belə biraz belə yaxşı dostlar. Bunları göstərdim dostlar. Bunları yaxşı yerinə qoyaq. Bunları göstərdik. İndi keçəcəyəm sizinlə dostlar.
Barcelona kartları, belə Messi. İyi yeni kartlardan ona görə bunları mən tez et göstərəcəm. Vaxt itməsin. Vaxtımız yəni dəyərlidir dostlar. Yəni siz də vaxtınızı yaxşı dəyərlədirin yəni. Bu videonu mən indi çəkib yayımlayacağım. Atacağım da indi. YouTube'a yazısı yazısı dostlar. Messi Nihat gələcək yəni. Zaten mənim bir daha kanalıma da o gəlir. Bir de ikinci kanalda gelebilir. Bu kadar dostlar. Bunu böyle böyle. Neyse bunları ben ala koyayım. Keçek. Opsi. Futbol kartlarımıza. Video çok uzun olacak. Eyb yok dostlar. Yani bilmiyorum siz bakacaksınız yani. Bunları göstərdik dostlar. İndi keçək digər futbol kartlarımıza dostlar. Və bundan sonra dostlar uzun videolar olmayacaq. Yəni xahiş edirəm kart videosu istəyirəm dostlar. Göstərəcək kartım qalmadı. Artıq bu sonuncu elə futbol kart videosu olsun da artıq dostlar. Acınıza gəlməsin dostlar. Nə videosu çəkim dostlar. Belə əyləncəli video ata bilərəm. Məsələn. Keçən atdığım videoya məsələn indi neçə layihə layiq edir məsələn. Qədər Messi var dostlar. Mən bunları bir gün sayacağım ama vaxt yok deyir dostlar. Tez tez göstereyim. Real Madrid futbol kartlarına da ilave dostlar. Tez tez göstereyim. Eyleli kartlar. Yani bakın bakın bakın. Messi'nin güzel kartı var. Kızıl kartlar. Burada bir de gəlin videoda dururam dostlar. Devam ediyoruz dostlar. Hə dostlar, davam edirik dostlar. Bir dəqiqə. Kamera cəhbəyə biraz çatır oldu. Hə dostlar, iyi ki mən hamı söz edirəm dostlar. Bə Rusiya 2018 kartlarında məndə 2 dəyərli, yəni bir dərsinizdə 8 dənə olur. Yəni Messi var. 4 1 6 7 8 9 10 11 12 13 14 15 16 dənə zadı. Belə kartlar. Baxın. Bunları koyayım dostlar. Başka bu Real Madrid kartlarını göstereyim. Yani bilmeyenler için böyle kamera aşağı sana böyle bir deyge. Böyle yaxşı görsənir. Hə bu kartlar. İndi göstər belə. Keyf. Çək dostlar. Xahiş edirəm kanal abone olmalar. Video çok uzatmanın mənası yoxdur dostlar. 5-6 dəqiqə qutaracaq bu video. Ben zaten bu kartlardan çok Barcelona kartlarını seviyorum. Bu kartları sevmiyorum yani. Yani bu kimse kimse sese verirler mi? Ha bu böyle yırak dostlar. Koyak bunu bu kartları bura. Bu zaten bura koymak istedim. Bu ayrı zaten. Bu koyak bura. Bu zaten. Bileliyim dostlar. Yaxşı görüm de. Bir dakika. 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 Ha dostlar devam edelim videomuza. Kartları böyle getirdim. Bu kartları koyun buraya. Dostlar bunu buraya koyaq. Bunu buraya koyaq. Bunu da koyaq buraya. Yani yer olsun da yani. Heh koyaq bu buraya. Bilirim de dostlar. Görünmürüz böyle. Bakın dostlar. Ne güzel kartlarım oldu. Ronaldo en çok Ronaldo ile Messi'yi severim. Aslında en çok Messi'yi de Ronaldo'yu severim dostlar. Ya. En çok ben Barcelona'yı severim. Çünkü ben öz profilime Barcelona'nın şeklini koymuşum. Yani hamı özü bizde. O şekli özüm yapmışam dostlar. Neden? Beğendiniz mi dostlar? Hele onun öyle bir şey dostlar. Turuncu rence de yapmışam. Bu arada koyalım buraya. Arkadaşlar, keçək digər futbol kartlarımıza.
Çox uzatmayacağım dostlar, çünki izləmək istəmirsiniz bir. Mən bunu 5-6 dəqiqəyə bitirəcəm. Uzun olur. Kartlara ayrım dağılmasın dostlar, çünki yığmaq çox çətin olur. Belə eləyək dostlar, kamera necə çəkir dostlar. Və dostlar, bir gündə dostlar 4 dənə video gələcək dostlar. Elə bir şey ayda elə bir ki, mən elə bir şey bir ayda elə bir ki 6-7 dənə video atacağam. Yəni belə getsin. Belə atacağam. Çünki 6 dənə video atacağam çünki az atdım ki, yəni siz izləyin, yəni hər saat, hər dəqiqə atsam izləmə, yəni istəmək istəmirsiniz də. Sizə görə mən az atacağam. Amma video atacağam da. Necə kartlar var dostlar? Pisliyim yaxşıdır, mən də yaxşıdır, əladır. Bu kartlar necədir, mən də yaxşıdır. Çox neçə ildir mən bu kartları saxlayam dostlar. 2 ilə, 3 il, 3-4 ilə yaxın saxlayıram. 4 il olmaz yəni, olar əslində. Eyni kartlar, qoyaxın bura, göstər. Az qalıb dostlar videomuzun bitməyinə. Və dostlar, 10 like atsanız, yəni çox gözəl olar. Dostlar və abunə də istəyirəm, 10 abunə istəyirəm, xahiş edirəm nola dostlar, bir gündə 50 olaqdır, 10 abunə istəyirəm dostlar. Necə, siz üçün nə istəyirəm dostlar, bir dənə o abunə olanda kanala nə olar, nə olar, xahiş edirəm. Çox xahiş edirəm kanala abunə olanda, nə olar. Abunə olanda sizə bildirişlər deyəsin dostlar. Mən hər video atdığımda sizə 1 dəqiqə, 10 saniyə, 15 saniyə gəlir dostlar, mən onu bilirəm dostlar. YouTube sizə onu elə bir ki, bildiriş kimi göndərir. Mənə belə göndərir. Tutaq ki, kiminsə kanalına abunə olursa, sənə bildiriş göndərir bəzən. Canlı yayını da göndərir. Yəni, bildiriş göndərir də. 15-30 saniyə göndərir. Ləhsə bunlara göstərdik dostlar, belə. Və arkadaşlar, kanala abunə olmağı unutmayın dostlar. Dostumun da kanalına abunə olun dostlar. O mənim kanalıma abunə olun dostlar. Qoyaq, belə axırıncı futbol kartımız. Bir iki dəqiqə video bitirəm. Yalan yoxdur bizdə. Kəsən atdığım videoya artıq dostlar 9 nəfər like edib, 25 nəfərdə baxıb, yəni heç bir yəni pis deyil, yəni yaxşı pis deyil. Bunları göstərək bir növcə qartı. Parıldı yürək. Mən dostlar, elbki bir həftədə elə bir ki, desktop deyək, belə eləyək. Elbki dostlar, iki dəvə videoda elə bir həftədə. Şimdi çox atmaq istəmirəm, yəni. Hələ ola bilər dostlar, bəzi elə bir ki, video çəkə bilməyəndə, çəkəcəm dostlar, ona elə bir ki, bir həftədə bir video ata bilərəm, ola bilər. Yəni siz, like atın ki, mən atım da dostlar, sizi gözləmi. Son bir dəqiqə dostlar, bayaqlarım bu kartları göstərmək yadımdan çıxdı. Kartlarımı göstərim burada, bu kartları sevirəm. Bu qoyar dostlar, belə. Hə dostlar, videomuzun sonuna gəldik. Videomuzun sonuna gəldik dostlar, atdan videoya like atmağı unutmayın dostlar. Belə videomun çox gəlməsini istəyirsə kanala abunə olmağı unutmayın dostlar. Sağ olun, sanamat, qalın, özü yaş baxın dostlar. Bir dənə kart göstərim, ondan bitirək də videonu. Bir dənə kart, bir az. Yəni, son əkranda dostlar, elə ki, videonun bitməyinə 20-25 saniyə qalmış dostlar. Orada 3 dənə video olacaq, son işləmimiz və papuyar və də seçdiyim video olacaq, yəni köhnə. Və bir dənə ortaya kanal qoyacaq, kanalıma abunəmağı unutmayın dostlar. Sağ olun, sabah qalın, özü yaş baxın, kanala abunəmağı unutmayın. Poçakalığın özünüzə yaxşı baxın. 20 saniyə dostlar video bitir.
Yəni sağ olun salamatkan. Özünüzə yaxşı baxın. Sağ olun salamatkan. Hə dostlar, sağ olun salamatkan. Özünüzə yaxşı baxın dostlar. Belə videonu çox görməsini istəyirsinizsə, like atmağı unutmayın dostlar. Sağ hansı hansı kart xoşunuza gəldisə, mənə yorumlarda yazın dostlar. Çox sevirəm. Sağ olun salamatkan. Özünüzə yaxşı baxın.